dünyanın gözü Rusiyada, Moskvada baş vermiş hadisədə, erməni Telegram kanallarında isə güya Azərbaycan tərəfindən Ukraynaya hərbi təyinatlı məlumatların göndərilməsinə dair yayılmasına cəhdlər olur. Yəni ermənilər isə Telegram kanallarında güya Azərbaycan tərəfindən Ukraynaya hərbi təyinatlı məlumatların göndərilməsi ilə bağlı xəbərlər yayıblar. Bu barədə Müdafiə Sənayesi Nazirliyindən bildirilib, vurğulanıb ki, bu kimi məlumatlar tamamilə fake və dezinformasiya xarakteri daşıyır. Erməni Telegram kanallarında əvvəllər də belə yalan və həqiqətə söykənməyən xəbərlərin yayılmasına cəhdlər olub. Bu məlumatların heç bir əsası yoxdur və ciddi qəbul edilməməlidir. Bir daha bildiririk ki, Azərbaycan tərəfindən qeyd olunan istiqamətdə hər hansı hərbi təyinatlı məlumatlar göndərilməmişdir deyə nazirlikdən bildirilib.